Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müşaviri Mustafa Abbasbəyli Azərbaycanın pensiya sistemini rəqəmlərlə izah edib. Oxu.az-ın məlumatına görə müşavir bununla bağlı Facebook profilində paylaşım edib. O bildirib ki, pensiya 3 halda təyin olunur. 1. Şəxs pensiya yaşına çatdıqda, yaşa görə pensiya. 2. Şəxs əmək qabiliyyətini itirdikdə, 50-yə görə pensiya. 3. Şəxs vəfat etdikdə, ailə başçısını itirməyə görə pensiya. Onun sözlərinə görə Azərbaycanda pensiyaçıların sayı 1 milyon 280 min nəfərdir. Bu da ölkə əhalisinin 13%-ni təşkil edir. 1. Yaşa görə pensiyaçılar 750 min, 50-yə görə pensiyaçılar 380 min, ailə başçısını itirməyə görə pensiyaçılar 150 min. Pensiya məbləğləri minimum pensiya məbləği 200 manat, orta pensiya məbləği 300 manat, maksimum pensiya məbləği 18.208 manat. Pensiya artımı üzrə indeksasiya 2017-ci il üzrə 5,7% artım, 2018-ci il üzrə 3% artım, 2019-cu il üzrə 16,6% artım. Nazir müşaviri pensiyaya dair formalaşmış yanlış fikirləri də açıqlayıb. Pensiya heç də həmişə tək qocalıqla əlaqəli olmur. Şəxs istənilən yaşda əlil olduqda və ya vəfat etdikdə onun ailə üzvü də pensiya əldə edə bilər. Pensiya heç də həmişə 200 manat olmur. Hal-hazırda aylıq 18.208 manat pensiya alan şəxs var. Pensiya artımı heç də həmişə cüzi olmur. Son artım 16,6% təşkil edərək pensiyaları 33-2400 manat aralığında artıb.